Salam, hər vaxtınız xeyir. Efirdə yeni reallıqdır. Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiyası üzrə komissiyanın yaradılması məsələsi müzakirə olunur. Düzdür, Brüssel görüşünün nəticələrinə görə birgə komissiya aprelin sonuna qədər yaradılmalı olsa da gecikir. Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bildirib ki, ölkəsinin həll etməli olduğu bəzi məsələlər var. Üstəgəl, Ermənistanın Azərbaycana 6 bəndlik təklif olduğunu açıqlayıb. Söhbət nədən gedir? Qarşı tərəf yenə zaman qazanmaq üçün öhdəliklərindən yayınır, yoxsa suallarımızı millət vəkili Elşad Mirbəşroğlu cavablandıracaq. Elşad müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz studiyamıza. Elşad müəllim, əvvəlcə başlayaq Ermənistanın daxilindəki vəziyyətdən. Hələ Brüssel görüşü öncəsində də biz Ermənistanda artıq aksiyaların başlandığını gördük və son günlərdə bu aksiyalar daha da şiddətlənib. Baş verənlər iki ölkə arasında hazırda normallaşma istiqamətində aparılan prosesə necə təsir edə bilər? Əslində, Ermənistanda yeni proses müşahidə olunmur. 2020-ci il 44 günlük vətən müharibəsində Azərbaycanın inamlı qələbəsindən sonra Ermənistanda siyasi gərginlik meydana gəldi və müəyyən intensivliklə bu gərginlik davam etməkdədir. Təbii ki, Ermənistan cəmiyyətində formalaşmış mövqe ondan ibarətdir ki, Paşinyan Azərbaycan qarşısında kapitulyasiya etdi. Əslində qalsa, düzgün ictimai rəy deyil. Yəni, Paşinyan deyil, Ermənistan kapitulyasiya etdi. Ermənistanın işğalçılıq siyasəti, biz hər zaman qeyd etmişik ki, bumerang effekti ilə özünə zərbə vurdu. Və indiki gərginliyin də əsas səbəbi ondan ibarətdir ki, Paşinyan Qarabağ siyasətini Ermənistanın maraqlarına uyğun həyata keçirmir. Təbii ki, bu da məqsədli yanaşma xarakteri daşıyır. Paşinyanın yerində hansı qüvvə olursa olsun, oxşar addımlar atmaq məcburiyyətində qalacaq. Və bugün Ermənistan cəmiyyətində dərk olunması vacib olan bir həqiqət var. Ermənistan proseslərə deyil, proseslər Ermənistana təsir edir. Paşinyan prosesləri deyil, proseslər Paşinyanı idarə edir. Bu bir reallıqdır. Ona görə ki, Azərbaycan vətən müharibəsində tarixi qələbə qazanmaqla özünün güc mövqeyini formalaşdırdı və zaman keçdikcə bu güc mövqeyini daha da möhkəmləndirdi. Bugün cərəyan edən proseslər Azərbaycanın haqlı maraqlarına uyğun cərəyan etməkdədir. Təbii ki, Azərbaycanın birbaşa təsiri altında. Ona görə də Ermənistan cəmiyyəti, mən hesab edirəm ki, dərk edir ki, Paşinyan proseslərin təsiri altında davranmaqdadır. Sadəcə olaraq, bu amildən istifadə edərək hakimiyyətə gəlmək istəyən qüvvələr var. Elə 2020-ci ildə də Paşinyana çıxışların əsas səbəbi ondan ibarət idi ki, yaranmış vəziyyətdən istifadə edərək iqtidar sahibi olsunlar. Çox gözəl bilirdilər ki, hakimiyyətə gəlməklə heç nəyi dəyişə bilməyəcəklər və bugün də analoji yanaşmanı tətbiq edərək qeyd edə bilərik ki, Ermənistanda iqtidarın kimlərdən ibarət olmasından asılı olmayaraq, proseslər Azərbaycanın maraqlarına, bir daha xüsusi vurğulamaq istəyirəm ki, haqlı maraqlarına uyğun cərəyan edəcək və Azərbaycan həm də beynəlxalq dəstək almaqdadır. Cənubi Qafqazın həm iqtisadi, həm də siyasi lokomotivi rolunda məhz Azərbaycan dövləti çıxış etməkdədir. Azərbaycan prezidenti cənab İlham Əliyevin strateji baxışları bütövlükdə regionun həm təhlükəsizlik mühitinə, həm də əməkdaşlıq sisteminə çox ciddi təsir etməkdədir. Və bu da regionda geosiyasi və geoiqtisadi marağı olan dövlətlərin də istəklərinə uyğundur. Bu baxımdan yekun olaraq vurğulamaq istəyirəm ki, Ermənistandakı gərginlik hazırda sadəcə olaraq hakimiyyətə gəlmək şanslarını görənlərin formalaşdırdığı bir prosesdir. Məsələnin ikinci tərəfi isə ondan ibarətdir ki, iqtidar da Paşinyan da çox gözəl bilir ki, Azərbaycanla münasibətlərin normallaşdırılması istiqamətində hər hansı bir addım atacaqsa, mütləq şəkildə cəmiyyətdən və yaxud da ki, bəlli qüvvələrdən təpkilər gələcəkdir. Bütün hallarda
bizim için maraqlı olan tarafı odur ki, Azərbaycanın güc mövqeyinə təsir edəcək heç bir element ortaya çıxa bilməz. Eşad Məmin, revanşistler Paşinyanın istifasını tələb edir. Biz bir neçə gün bundan öncə parlamentdəki qalmaqalı da müşahidə etdik. İnformasiya vasitələrində bu qalmaqal yayıldı və köhnə iqtidar Qarabağ məsələsində siz qeyd etdiyiniz kimi Paşinyanı günahlandırır. Paşinyan isə bu məsələlərin əslində kökündə elə müxalifəti günahlandırır, yəni köhnə iqtidar. Necə düşünürsünüz? Hazırki vəziyyətə baxanda Paşinyanı devirmək nə dərəcədə real görünür? Məsələ burasındadır ki, Ermənistandakı proseslərə təsir edən kənar amilləri diqqətdən kənarda qoymaq olmaz. Paşinyan, bəli, müxalifətə cavab olaraq bildirdi ki, əslində qalsa danışıqlar o vaxt iqtidarda olanlar tərəfindən hələ 2018-ci ildə dayandırılıb. Çünki həmin dövrdə Ermənistanın prezidenti olan Sarkisyan vurğuladı ki, münaqişənin danışıqlar yolu ilə həlli imkanları mövcud deyil. Yəni, bu faktiki danışıqlardan imtina etmək anlamına gəlirdi. Bizim mövqeyimiz hər zaman ondan ibarət olubdur ki, əhəmiyyətsiz danışıqlara sonsuzluğa qədər getməyəcəyik. Yəni, cənab prezident dəfələrlə vurgulayıbdır ki, biz nəticəsiz danışıqları sonsuzluğa qədər davam etdirmək fikrində deyilik. Danışıqlar nəticə verməsə, hərbi yolla öz torpaqlarımızı işğaldan azad edəcəyik. Və təbii ki, biz də öz mövqeyimizə uyğun olaraq davranmağı üstün tutduq. Çünki 30 və yaxın bir müddətdə münaqişənin dinç vasitələrlə tənzimlənməsi üçün Azərbaycan öhdəsinə düşən hər bir addımı atmağa hazır olduğunu nümayiş etdirdi. Amma Ermənistan tərəfindən biz tam əks mövqelər müşahidə etdik. Ermənistanın Paşinyan kabinetinə aid olan sabiq müdafiə naziri Tanayan Amerika Birləşmiş Ştatlarında səfəri zamanı yeni ərazilər naminə yeni müharibə ifadəsini işlətdi. Təbii ki, bunun özü onu göstərirdi ki, əslində qalsa hərb yolunu, müharibə yolunu Ermənistan özü tutdu. Azərbaycan da 2020-ci ilin sentyabr ayında Ermənistanın növbəti təxribatlarının qarşısını almaqla bərabər eyni zamanda ərazilərimizin işğaldan azad olunması əməliyyatlarını başladı. Bu baxımdan mən düşünürəm ki, Ermənistanda həm Paşinyan iqtidarının, həm də hazırda müxalif qüvvələrin iqtidarda olduğu dövrdə hər zaman təxribatçı, işğalçı mövqe nümayiş etdirilibdir. Sadəcə olaraq, Azərbaycan özünün gücünü ortaya qoyduqdan sonra, az öncə də mən vurğuladım, Paşinyan artıq sülhdən danışmaq məcburiyyətindədir. Paşinyan özü bugün Azərbaycanın ərazisində yaşayan ermənilərin statusundan danışmır. Və parlamentdə son çıxışı zamanı da dedi ki, bizim üçün əsas prioritet Azərbaycanın ərazisində yaşayan ermənilərin təhlükəsizliyi məsələsidir. Armen Qriqoryan sadəcə olaraq institusional təhlükəsizlikdən danışdı. Yenə də o status ifadəsini açıq şəkildə ifadə etmədi. Yəni, çox amma bir maraqlı məqam var. O, Azərbaycanın 5 bəndlik təklifinin qarşılığında dünən açıqlamasında bildirdi ki, Ermənistanda Azərbaycanın 6 bəndlik təklifi var. Düzdür, təkliflərin nə olduğu açıqlanmadı. Amma eyni zamanda bu müəyyən suallar yaradır cəmiyyətdə. Necə düşünürsünüz? Sizcə bu 6 təklif nədən ibarətdir? Ermənistan bununla yəni, uduzmuş halda, məğlubiyyətə uğramış halda necə təklif verə bilir? Və bu təklifləri Azərbaycan qəbul eləyəcəkmi? Azərbaycanın irəli sürdüyü təkliflər Azərbaycanla Ermənistan arasında sülh sazişinin bəzi elementlərini təşkil edir. Yəni, qarşılıqlı şəkildə ərazi bütövlüyünün tanınması, suverenliyin tanınması, Azərbaycana qarşı ərazi iddialarından əl çəkilməsi və bəli, hüquqi müstəvidə də bu mövqenin nümayiş etdirilməsi, sərhədlərin müəyyənləşdirilməsi. Bunlar təbii ki, ən sadə formada hesab edirəm ki, yekun sülhün imzalanması üçün vacib elementlər kimi qiymətləndirilməlidir. Ermənistan da təbii ki, bu prinsipləri qəbul etmək məcburiyyətindədir. Əks təqdirdə Azərbaycanda tamam fərqli bir təsirat formalaşa bilərdi ki, bəs Ermənistanın istəyi nədən ibarətdir? Onda Ermənistan yenə də yekun sülh sazişi imzalamaqdan boyun qaçırmaq üçün vasitələr axtarmaqdadır. Və Armen Qriqoryanın ifadə etdiyi 5 üstəgəl 6 prinsipi hesab edirəm ki, bugünləri Ermənistanı, ümumiyyətlə Ermənistan cəmiyyətinin də Paşinyan iqtidarına qarşı əsas iddia argumenti kimi istifadə etdiyi Azərbaycanın ərazisində yaşayan ermənilərin təhlükəsizliyi məsələsidir.
Ve Cənab Prezident dəfələrlə qeyd edibdir ki, Azərbaycanın ərazisində yaşayan ermənilərin hər hansı bir statusundan söhbət gedə bilməz. Təbii ki, Azərbaycanın ərazisində müxtəlif xalqların, milli etnik azlıqların nümayəndələri yaşamaqdadır və onlar bütün hüquqlardan, Azərbaycanlıların malik olduqları bütün hüquqlardan yararlanırlar. Ona görə də Azərbaycanda hansısa xalqın nümayəndəsinə münasibətdə negatif negatif mövqenin sərgilənməsi ümumiyyətlə müzakirə predmeti deyil. Biz bu günləri Azərbaycanın multikulturalizm siyasətini dünya brendi kimi qəbul edirik. Biz yox, beynəlxalq ictimaiyyət qəbul edir. Bu baxımdan da mən hesab edirəm ki, bu Azərbaycana karşı hər hansı bir argument rolunda çıxış edə bilməz. Ola bilərmi, onlar yenidən vaxt qazanmaq üçün belə bir təklifləri atırlar ortalığa ki, nəsə yenə müzakirə olunsun və vaxt uzansın? Məsələ burasındadır ki, bütün hallarda Ermənistanın davranışları elə özünə oxşuyur. Çünki biz 30 il müddətində gördük ki, Ermənistanın davranışları onun sərgilədiyi mövqe ilə tərs mütənasib təşkil edir. Siz çox doğru qeyd etdiniz. Aprel ayının 6-sında Azərbaycan Prezidenti Cənab İlham Əliyev ilə Ermənistanın Başnaziri Paşinyan arasında görüş zamanı sərhədlərin müəyyənləşdirilməsi üçün iki tərəfli komissiyanın yaradılması ilə bağlı razılıq əldə olundu. Azərbaycan tərəfi komissiyanın tərkibini özü üçün müəyyənləşdiribdi. Amma Ermənistan tərəfindən bu istiqamətdə hər hansı bir addım atılmayıdı. Yenə də Ermənistan vədinə xilaf çıxdı. Bu baxımdan mən hesab edirəm ki, bəli, Ermənistanın vaxt udma ehtimallarını da nəzərdən keçirmək olar. Məsələnin digər tərəfi isə ondan ibarətdir ki, Paşinyan cəmiyyətdəki əhval-ruhiyyədən çəkinir. Çünki sülh müqaviləsinin imzalanması istiqamətində hər hansı bir addım atacağı təqdirdə biz hələ 2020-ci ildə bunu proqnozlaşdırırdıq. Paşinyana qarşı çıxışlar daha da sərt xarakter olacaq və onun hakimiyyətini itirməsi ilə nəticələnə bilər. Bəlkə də elə bu mitinglərin keçirməsi onun özü də maraqlıdır, o da ola bilər. Ermənistandakı ola bilər, bəli. Ermənistandakı siyasi gərginlik Azərbaycanın qələbəsinin böyüklüyünə dəlalət edir. Yəni, həm də bu Ermənistan üçün, dünya erməniçiliyi üçün bir dərs olmalıdır ki, Azərbaycanla qarşı-qarşıya gəlməyin nəticəsi necə olur? Diqqət yetirin, artıq 2 il keçib. Ermənistanda siyasi gərginlik səngimir, sosial-iqtisadi inkişaf əlamətləri görünmür. Daha da bərbat təksin. Bəli, əksinə Azərbaycanın, az öncə mən vurguladım, güc mövqeyi daha da möhkəmlənibdir. Cənubi Qafqaz regionunda hər hansı bir marağını təmin etmək istəyən ölkə yönünü Azərbaycana çevirir. Təbii ki, bundan sonraki proseslərdə də Azərbaycan öz mövqelərini daha da gücləndirəcək, Ermənistanda da formalaşmış aydın təsəvvür ondan ibarətdir ki, Azərbaycan yenə də təhlükəsizliyini təmin etmək üçün zəruri addımlara əl ata bilər. Yəni, Ermənistan cəmiyyətinə Paşinyan bunu dəfələrlə xatırladıbdır. Sonuncu dəfədə parlamentin iclasında 2020-ci ilin müharibəsini xatırlatdı və bu müharibənin Ermənistana necə ağır başa gələcəyi haqqında da Ermənistan cəmiyyətində aydın təsəvvürlər var. Bu fakt, lakin bu fakt Ermənistan müxalifətini hakimiyyətə gəlmək istəklərindən təbii ki, çəkindirmir və çəkindirməyəcək. Eşad müəllim, Qriqoryanın ifadəsində belə bir statı gətirmək istəyirəm. Ermənistanın həll etməli olduğu bəzi məsələlər var və biz suallara cavab tapan kimi strukturun formalaşması üçün görüşlər başlayacaq. Necə düşünürsünüz, sizcə Ermənistan üçün qaranlıq qalan suallar nələrdir? Onlar üçün nə aydın olmayıb ki, hələ də bu məsələlər öz daxillərində belə deyək də həll olunmur və nəticədə indiki kimidir? Mən hesab edirəm ki, konkret addımları atmaqdan Ermənistan iqtidarını çəkindirən yeganə amil daxili siyasi gərginlikdir. Və ya başqa tərzdə ifadə etmiş olsaq, atılacaq addımlardan Paşinyan iqtidarına qarşı istifadə olunması ehtimallardır. Bu günlərə hesab edirəm ki, ən təsirli amil rolunda bunu qəbul etmək lazımdır. Nəyə görə? Çünki Ermənistanın həm müxalifəti, həm də iqtidarı aydın dərk edir ki, proseslər mütləq şəkildə Azərbaycanın maraqlarına uyğun yekunlaşacaqdır. İndiki şəraitdə təbii ki, həm uzaq coğrafiyada cərəyan edən proseslər, ayrıca olaraq da dünya miqyasında mövcud gərginlik, hesab edirəm ki, Paşinyan iqtidarına müəyyən gözləmə mövqesi nümayiş etdirmək üçün bir əsaslar yarada bilər.
Amma bütün hallarda Azərbaycan tərəfi də Cənab Prezident qeyd etdi. Yenə də biz hansısa prosesi uzun müddət gözləməkdə maraqlı deyilik, konkret addımlar ata biləcəyik. Bu Ermənistan üçün bir siqnaldır. Və bunun üçün də bizim bütün imkanlarımız mövcuddur. Bugün ola bilsin ki, sadəcə Qriqoryanın da səsləndirdiyi kimi institusional, ermənilərin institusional təhlükəsizliyi məsələsi ətrafında hansısa manipulyasiyaları və yaxud da ki, spekulyasiyaları Ermənistan etmək istəyində olsun. Çünki institusional təhlükəsizlik deyəndə nə nəzərdə tutulur, Qriqoryan bunun mahiyyətinə aydınlıq gətirmir. Amma mən düşünürəm ki, əgər institusional təhlükəsizlik məsələsi qabardılırsa, burada Azərbaycanın ərazisində yaşayan ermənilərin statusuna ehyan vurulur. Sadəcə olaraq Azərbaycanın statusu ilə bağlı mövqeyinin nədən ibarət olduğu da Ermənistana yaxşı bəllidir və çəkinərək məhz status ifadəsini açıq şəkildə qabartmırlar. Və sonda istəyərdim bir məsələyə də diqqət çəkək. Biz Qərbin Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması istiqamətində səylərini, xüsusi belə deyək, çabasını görürük və onlar üçün proseslərdən belə aydın olur ki, daha üstünlüyü verirlər Azərbaycan və Ermənistan prosesləri özü ikisi, yəni həll eləsin vasitəçisiz və nazirlərin telefon danışığında da, iki dəfə baş tutan telefon danışığında da biz bunu gördük. Dünən isə belə bir açıqlama gəldi ki, Azərbaycan prezidenti ilə Nikol Paşinyan arasında görüşün mümkünlüyü də nəzərdən keçirilir. Mümkün ola bilərmi vasitəçisiz Azərbaycan və Ermənistan baş nazirinin belə deyək görüşü? Mən hesab edirəm ki, indiki reallıqlar bu ehtimalı nəzərdən keçirməyə əsas verir. Artıq Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında birbaşa təmaslar bir neçə dəfə baş tutub, müzakirələr aparılıbdır. Ermənistanın Təhlükəsizlik Şurasının katibi Qriqoryanla Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev arasında artıq bir neçə dəfə görüş keçirilib, səhv etmirəmsə artıq iki görüş keçirilibdir və bu görüşlərdən, görüşün birindən sonra Azərbaycan prezidenti ilə Ermənistanın baş naziri arasında da müzakirələr baş tutubdur. Təbii ki, birbaşa diyaloq məsələlərin daha effektiv müzakirəsi baxımından əhəmiyyətlidir. Sizcə bu Kremli narahat edə bilərmi? Məsələ burasındadır ki, ümumiyyətlə cərəyan edən proseslər həm Rusiyada, həm də ki, Qərbdə çox diqqətlə izlənilir. Və biz çox yaxşı xatırlayırıq ki, tərəflər elə ATƏT-in Minsk qrupunun fəaliyyətdə olduğu dövrdə cərəyan edən prosesləri sanki inhisarda saxlamağa çalışırdılar. Diqqət yetirin, bir görüş Rusiyada baş tuturdusa, mütləq Fransalı həmsədrin təşəbbüsü ilə Fransada bir görüş baş tuturdu və yaxud da ki, Amerika Birləşmiş Ştatlarında baş tuturdu. Ona görə də mən düşünürəm ki, heç nəyə baxmayaraq birbaşa təmasları inkişaf etdirmək vacibdir. Azərbaycanın da bu istiqamətdə mövqeyi aşkardır. Biz sülhə nail olmaq üçün Cənubi Qafqaz regionunda etibarlı təhlükəsizlik və əməkdaşlıq sistemini qurmaq üçün konstruktiv addımlar hər zaman atırıq, bundan sonra da atmağa hazırıq. Əgər hansısa dairələr həqiqətən də Cənubi Qafqaz regionunda sülhü istəyirsə, onlar mütləq şəkildə öz işlərini Ermənistanla qurmalıdırlar. Az öncə bir məsələ üzərində dayandıq. Azərbaycan özü üçün komissiyanın tərkibini müəyyənləşdirib, amma Ermənistan tərəfindən bu istiqamətdə hər hansı bir addım atılmayıb. Yəni, belə təmasların təbii ki, əhəmiyyəti böyükdür, amma o da bir nəticəyə gətirib çıxarmalıdır. Nəticəyə gəlib çıxılmamasının səbəbkarı da həmişə olduğu kimi Ermənistandır. Çox sağ olun, Eşad müəllim. Təşəkkür edirəm gəldiyinizə və fikirlərinizi bildirdiyinizə görə. Tamaşaçılarımızın isə diqqətinə çatdıraq ki, biz bugün Ermənistanda baş verən etirazlar, aksiyalar və eyni zamanda Qarabağ ətrafında cərəyan edən siyasi proseslər barədə müzakirə apardıq. Qonağımız Milli Məclisin üzvü Eşad Mirbəşiroğlu idi. Yeni reallığı bizdən eşitməyə davam edin.